2100 manat. 2100 manat. Ve Namiq bəy. Davam ya tamam da. Oyuna davam ya tamam. Bongo boka seçdirirəm. Və davam. Oyuna davam. 2100 manat təklifə tamam. Kifayət qədər böyük məbləğ idi və doğrusu ürək lazım idi buna tamam deməyə. İlqar bəy razılıqla başını yerləyir. Bəlkə siz İlqar bəy nəsə qutular haqqında düşünürsünüz, bəlkə də öz qutunuz haqqında, buyurun. Axşamınız xeyir olsun əvvəla, hamını salamlayıram. Namiq qardaşım indiyənə kimi yaxşı gəlir, Allah axırını xeyir eləsin. Çox sağ ol, çox sağ ol. Nəsə hiss edirəm deyəndə öz qutumdan heç nə hiss eləmirəm. Yəni ki, göy də ola bilər, qırmızı da ola bilər. Çox güman ki, qırmızı ola bilər, çünki göy iki dənə qalır. Qərarınız? Amma qərar yenə səndir, qardaşım. Təbii, qərarınız Namiq? 12 İlqar bəy. İlqar bəy, qərarı sizin qutu oldu. 12. Və buyurun. Son qərar. Bəli, bəli, İlqar. İki qırmızıdır, amma lövhədəki o gözəl görüntüyə əsaslanaraq. Elə bil ki, o görüntüyə əsaslanaraq rahatlaşdım. Taş olsa sevinməyə dəyər. Çox sağ olun. Dərindən ah çəkdiniz İlqar bəy. Dərindən ah çəkdiniz, elə bil yük götürürüm. Çox rahatlaşdım elə bil ki. Valla. Növbəti qutu. 19 Nigar xanım, zəhmət olmasan ağa yıvam. Buyurun, Nigar xanım. İki oyunda qırmızı açıram, qorxuram üçüncüdə. Heç olmaz Nigar xanım, heç bir şey olmaz. Öz seçimimdir, inşallah. Qırmızı çıxsa, mən peşman olacam. İnşallah göydə çıxsa, mən sevinəcəm. Yəni ki, öz seçimimdir. 19. 19 sayılı qutu. Sizin kimi gözəl xanım, inşallah mən peşman eləmək. Nigar ağa yıva, güman eləyək. İnşallah. Amma hələ ki, iki göy qalır. O gözəl mənzərəni bu iki göy bir bağlaca pozur. Buyurun. Nicar. Ürəkli ol, nərgi. Yaxşı, bir dəqiqə. Bir dəqiqə. Mənə maraqlıdır ki, Namiq bəy alqışlayır, bir balaca 5000, 10000 qalıb. Amma siz lap ürəkdən alqışlayırsınız, qırmızılar, qırmızı çıxıb. Hamısı mənə çox sevənlər də orada, pis ayırsamaz. Amma iki göy qalır. İnşallah o iki dənə göy də tapaq, narahat olmayın. Əsas odur ki, böyük məbləqlər qalıb da ən önəmlisi, lap böyükləri qalıb. Biz də qonaqlığı gözləyirik. Düzdür, mən təbii ki, böyük məbləqləri hamımız arzulayırıq. Amma mən onu demək istəyirəm ki, hələ iki göy qalıb, yalnız qırmızılar qalmayıb. Biz də ki, mükəmməm, üzr istəyirəm. Amma göy da var, Könül xanım, göy var da. İki göy qalır. Buyurun. Mükəmməm, üzr istəyirəm. Mən bugün səs göndərib Buras xanımdan hamısından yer təşəkkürümü bildirəm. Bir də ki, dostlarımdan xaric eləm, mənə köməkləyir və amma bir damcı da bəyək Fatma xanım, Rüya xanım dəstək edir. Mən də istəyərdim ki, 8 nömrə iştirakçı Asiyyə xanıma dəstək olsunlar, çıxmasın oyundan. Və qərarınız? Qərarınız Namiq bəy. Təbii ki, dəstək olmaq istəyənlər dəstək olacaq. 17 nömrə iştirakçımız Vahid Məhəm. Vahid Məhmədov, Vahid müəllim. Şamaxıdan təşrif buyurmuş iştirakçımız. Namiq bəy,
müvəffəqiyyət arzulayıram. Space-in əməkdaşı Vaqif müəllim, bir də İlham qardaşımızla çox söhbətlər olub. Onlar da bir söz deyə bilmir. Axırda deyir, Allahdandır. Seçim sizindir. Buyurun, o zaman buyurun. 17 vaat mən. Nami, rahat ol. Canım, heç bir rahat olmaq olmaz. Buyurun. Oyda. Diqqət. Bəli, cənab bankir. Təşəkkürlər. Məncə hazırda deyəcəyim bankirimizin təklifi haqqında Namiq bəy, düşünməyə dəyər, 2301 manat. 2301 manat. Düşünün. Yoxar adam. Bizim ilk oyuncumuz, ilk yarışmada olan Elşən bəy, siz zaldan deyirsiniz. Buyurun, buyurun. 10 min asla necə olsun? Hər kəsi salamlayıram, axşamınız xeyir olsun, Namiq, sənə müvəffəqiyyətlər. Sağ olun, Elşən. Mən oynayanda da buna bənzər bir tablo vardı. 5 min açandan sonraki təklifi mən qəbul elədim. Niyə görə? Burada indi 10 min açılsa, Namiq'in alacağı təklif 1000 manatın aşağısına düşəcək, altına düşəcək. Yəni sizin məsləhətiniz odur ki, tamam. Oyuna tamam desin. Bəli. Hər halda təşəkkür. Sağ olun. Sağ olun. Hər halda qərar. Üç ay mənim. Çatındır, vəziyyət çatındır. Namiq bəy, bəli. Qolum keydi. Amma mən razıyam. Qoy qolum keysin. Müsaam mənim, eş gözdürəm. Soruşa bilərsiniz. Sürünə-sürünə gedəcəm. Soruşa bilərsiniz. Soruşa bilərəm. Bəli. Bir dəqiqə qıdası, sən döyəm burada. Hörmətli tamaşaçılar, hörmətli iştirakçılar, hörmətli bizim zalda olan tamaşaçılar, çox maraqlı və çox həyəcanlıdır. Çox. Namiq bəy, Namiq Aslanov 2301 manatla davam ya, tamam? Davam. Oyuna davam. Oyuna davam. Bəli, bizim bütün iştirakçılarımız, mən onsuz da əmin idim, amma tamaşaçılarımız bilsin, doğrudan çox mərdi mərdanə, əsil Azərbaycanlı oğlu kimi rəftar eləyir, qorxmur heç nədən. Və əlbəttə, şanslı. Təbii ki, burada qorxulu heç nə yoxdur. Əlbəttə. Amma sadəcə olaraq, oyunda da
ürək lazımdır. Bəli, Mişa, mən, bu bir şansdır. İnşallah yaxşı olar. Yaxşı olar. Yaxşı olar. Güman eləyək. Biz hamımız güman eləyirik. Elə deyilmi? Hamımız güman eləyirik. Həqiqətən alqışlara dəyər. Və təşəkkür edirəm, hər kəsə təşəkkür edirəm. Və siz olun.